Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün Kəlbəcərdə minaya düşən Azərbaycan ordusunun saylı hərbi hissəsinin komandiri Polkovnik Vüqar İspəndiyarovun son durumu açıqlanıb. Reportun məlumatına görə Gəncədə hospitala yerləşdirilən zabitin sol ayağı amputasiya edilib. Sağ ayağında isə çox saylı qırıqlar var. Bugün Vüqar İspəndiyarovun sağ ayağı əməliyyat olunub. Polkovnikin bədəninin digər yerlərində qəlpə yarası yoxdur. Hazırda onun vəziyyəti stabildir. Vüqar İspəndiyarovun vəziyyəti tam sabitləşəndən sonra Bakıya Silahlı Qüvvələrin Baş Klinik Hospitalına göndəriləcək. Qeyd edək ki, Vüqar İspəndiyarov iyulun 26-sı axşam saatlarında Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində xəsarət alıb.